Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsi onun suveren hüququdur. Eyni zamanda Azərbaycan multikultural ölkə kimi dünyaya bir nümunədir. Bu sözleri Dünya Axsıxa Türklər Birliyinin sədri Ziyəddin Qasanov bugün keçirilən mətbuat konferansında deyib. O, Azərbaycanda yaşayan Axsıxa Türklərinin də digər millətlərlə birgə firavan mühitdə yaşadığını diqqətə çatdırıb. Azərbaycanın qazandığı tarixi qələbədən danışan qonaq bu zəfərin Türk dünyası tarixində mühüm yerinin olduğunu bildirib. Biz ilk dəfə Azərbaycan toprağına ayaqlarını bastıq. Nə zaman ki, bu Azərbaycanımız %20 işgal olan torpaqlarını azad etdi və böyük bir zəfərlə dünyaya bu savaşın sonucunu ilan etdi. Biz doğrusunu deyəndə bu sıra ayağımızı basanda bir qürurla bastıq və üzü başı dik, üzü ağ bastıq. Bu 30 sənə çünki biz bunu beklədik. O, birlik tərəfindən çap edilən nəşirlərdə Prezident İlham Əliyevin çıxışlarına xüsusi yer verildiyini, hazırda yaşadıqları Qazaxıstanda Azərbaycanın vətən müharibəsi dövründə haqq səsini ucaltdıqlarını qeyd edib. Dünya Axsıxa Türkləri Birliyinin sədri Ziyəddin Qasanov səfəri çərçivəsində vətən müharibəsi iştirakçıları, şəhid ailələrinə maddi və mənəvi dəstəyini də əsirgəməyib. Birlik sədri Axsıxa Türkləri adından humanitar yardım gətirib. Tədbirdə iştirak edən Türkiyənin ölkəmizdəki sabiq səfiri Hulusi Kılıç Azərbaycanın vətən müharibəsindəki qələbəsindən danışıb. Ölkəmizin Cənubi Qafqazın lideri olmasından qürur duyduğunu qeyd edib. Sabiq səfir Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin soyqırım ifadəsini işlətməsinə də toxunub. O, bəyanatın həmişəki kimi erməni lobbisinin inamını qazanmağa xidmət etdiyini deyib. Tarixi bu konuda bir siyasətçinin karar verməsi, açıklama yapması çok büyük bir hatadır. Biz bunu tamamen kınıyoruz. Türkler hiçbir zaman soykırım yapmamıştır. Başkanım en fazla bunu hissedenlerdendir. Ağızka Türklerine yapılan soykırımı herkes hatırlasın. Kırım Türklerine yapılan soykırımı hatırlasın. Balkanlardan zorunlu göçe tabi tutulan, Kafkaslardan zorunlu göçe tabi tutulan bizim kardeşlerimizi hatırlasın. Dolayısıyla 1915 yalanı büyük bir yalandır. Atatürk 1920'de demiştir ki bu soykırım yalanı en iğrenç yalandır demiştir. Sonda medya nümayəndələrini maraqlandıran digər mövzularla bağlı fikir mübadiləsi aparılıb.